Xarici işlər naziri Ceyhun Bayramov Yunanıstanın ölkəmizdə səfərdə olan xarici işlər nazirinin müavini Aleksandro Papadopulonu qəbul edib. Görüşdə tərəflər Azərbaycanla Yunanıstan arasında iki tərəfli və çoxtərəfli platformalarda əməkdaşlıq əlaqələrini, eləcə də Azərbaycan-Ermənistan normalaşma prosesi və regional məsələləri müzakirə ediblər. Nazir müavininin ölkəmizə səfəri çərçivəsində onun və Azərbaycan xarici işlər nazirinin müavini Fəriz Rəzayevın rəhbərlik etdiyi nümayəndə heyətlərinin iştirakı ilə Xarici İşlər Nazirliklər arasında siyasi məsləhətləşmələr keçirilib. İki ölkə arasında hər iki tərəfdə regional və beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq mövzuları müzakirə olunub.